Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Müğənni İzzət Bağırov bacısı oğlu ifaçı Tahir Cəbrailovla ilk dəfə efirə çıxıb. Bizim mediaya istinadla xəbər verir ki, Tahir dayısı ilə qonaq olduğu Əmətbəxtə ağaya verilişində ifaçılıq sənətindən söz açıb. Müğənnilik çətin sənətdir. Uşaqlıqdan həvəsim olub bu sənətə. Dayımdan görək görə. Sağ olsun, o mənə hər zaman dəstək olub. Günü bugün də bir yerdə verilişdəyik. O, hər zaman yanımdadır, deyə Tahir vurğulayıb. Azərbaycanda müəllim vəfat edib. Yanvarın 27-də dünyasını dəyişən müəllimin 46 yaşı vardı. Onun ürək tutmasından vəfat etdiyi bildirilir. Allah rəhmət eləsin. Foto